amnistiya aktı deməli qüvvəyə mindiyi gündən törədilmiş cinayətlərə tətbiq olunur. Uzanan davam edən cinayətlərə münasibətdə isə qeyd etmək lazımdır ki, deməli həmin amnistiya aktına əsasən orada müəyyən olunmuşdur ki, əgər uzanan davam edən cinayət amnistiya aktı qüvvəyə mindiyi günədək bitmədikdə, belə olan halda amnistiya aktı şamil edilmir. Lakin həmin şəxslər barəsində şamil edilmir. Lakin burada deməli istisna bənd də müəyyən olunmuşdur ki, bunlar deməli hərbi xidmət keçmə boyun qaçırma, fərarilik və hərbi hissəni, hərbi xidmət yerini deməli öz başına tərk etmə cinayətləri üzrə istisna müəyyən olunmuşdur. Bunların ağırlaşdırıcı halları istisna olmaqla bu cinayətlər üzrə amnistiya aktı tətbiq oluna bilər. Burada da şərt var ki, amnistiya aktı deməli qüvvəyə mindiyi gündən 4 ay ərzində müvafiq şəxslər qaçıb deməli gəldikdən, özləri könüllü sürətdə gəldikdən və ya tutulduğu andan həmin şəxslər barəsində amnistiya aktı tətbiq oluna bilər.